Salam, hər vaxtınız xeyir olsun əziz müştərilərim və izləyicilərim. Gördüyünüz bu o darmadağın olan kombidir. Detalları təmizləndi, qəşəngcə səliqəli, qaynama yaradırdı, problemini həll etdik. Qəşəng, səliqəli, keyfiyyətli dəf kimi. Hazır vəziyyətdə qəşəngcə aktiv halda işləyir. Hər bir şeyini təmizləyib qaydasında işlək vəziyyətdə. Bir də onu deyim ki, burada atmosfer üçün bu barel datçikini görürsüz. Yəni sistemdə olan suyu bildirir ki, yəni sistemdə su var ya da yoxdur. Yəni o olmazsa kombi işləmir. Yəni bu belə bir şlanq bağlayın həmişə. Şlanq bağlayın. Aşağıya tutun şlanqı. Bax belə bir şlanq. Bunun altına mən qab qoyacağam. Siz də bir qab qoyarsınız. Ola bilər ki, təzyiqi nizamlaya bilməyəndə bareldə krantı açdıqda. Görürsünüz burada krantı. Bir dəqiqə mən göstərdim sizə. Görürsüz bu barelin krantını. Bax bu krantı açdıqda bax saatın əks istiqamətinə açılır, saat istiqamətinə bağlanır. Yəni belə də deyim də sizə, sağa bağlanır, sola açılır. Yəni gözünüzdə şkala dolsun, şkala çox qalxmasın. Hələ burada biz biraz təzyiqin alacağıq, çox vurmuşuq. Yəni bunu tənzimləyə bilməyəndə gəlib şlanqdan, yəni buradan axsın. Kombinin içinin detalına suyu verib detalların zayi etməsin. Yəni artıq suyu 3 yarım atmosferi keçdikdə əmniyyət vintili açsın. Misal üçün suyu versin, aşağıya bir qab qoyun, beləcə. Belə endirəndə bir də qab qoyun, qab axsın təzyiq. Kombinin içərisini bərbad vəziyyətə salmasın. Aktiv vəziyyətdə qəşəngcə işləyir. Görürsünüz. Bunu özüm bağlamamışam qapağını ki, yəni sızıntısı var, yoxdur deyə yoxlamaq üçün. Hər bir işdə qəşəng, səliqəli, sızıntısız adda heç bir şey yoxdur. Kulturnu qəşəngcə dəf kimi. Görürsünüz. Bir sızıntı yox. Burada da bir sızıntı yox. Detallarda da bir sızıntı zat yoxdur. Görürsünüz, hepsi qupquru. Görürsünüz, tərtəmiz gül kimi. Sizin də ehtiyac olarsa əlaqə saxlayarsınız. Telefon nömrəmiz də 055 774 88 46. Bir də YouTube kanalıma Mərifət Usta TV abunə olun, bildirim açın, zəhmət olmazsa. Ətraflı gəlməsini istəyirsinizsə. Oldu, sağ olun, Allah amanında. Qoy bir də özümü də çəkeyim. Bu da universal Mərifət Usta. Sağ olun, Allah amanında. Gələn görüşlərə dək.